Kləşindir ki, tam 1000 yıl miladı Məsihdən öncəyinki Urartu zamanları ki, bu İranla İraq arasında bir mərz arasındadır. Ki, bir sınır şey, arasında. Sınır arasındadır. Yarpı, hətta baxsız Kurşunun yerləri Kurşunlar var. İranla Araq cəngində kurşunlar ki vurmuşlar bunu. Sonra bunu getirdiler muzeye 64'te. Yani təbən bunu 36 yıl öncə bunu getirdiler muzeye ki oradan məhfuz qalsın. Bunda yazılıb ki bəzən o zaman İşpoyni Sardorun oğlu, büyük padişah qudretmənd Cahan Məbəd-i Musasirə ki Musasir şəhrindəymiş, Xudayi Xalidiyə bir seri ikramlar eləymiş. Yazıb bunda 1112 dənə büyük inək, 9120 dənə koç və 12490 dənə keçi oraya ihtiya eləyib ki gedir savaşa, savaşda bu zəfər qazana. Və bunun oğlu da o işi görüb, onun oğlu da o işi görüb və bunlar böyle yazıb. Və yazıb bundaki hər kəs bu taşı istəyə sındıra və bunu beynindən apara, Xudayi Xalidi biləsən Dusarı nefrin eləyəcək. Və o şəhri, o hangi adamı, savaş için verilib o hayvanlar? Savaş yazılmayıb biləsən ki, harası. Fəqət yazıb ki, gedirəm mən savaşa, zəfər qazanım biləsən. Qərbə gidəndə. Kimdir ismi? İşpoyni. Pesəri Sardor. Sardorun oğlu. Sardarın oğlu? Sardor. Sardor. Hə, Sardor Urartunun zadıymış padişahı. Burada bir şey resimlerdir, Qacar zamanında çekilibler və Əmir Tuman var imiş buranın. Bu taşın üstü. Hə, bu taşın. Həm bu daş ki mərzi, həmin sınır daşıymış da İrandan Araqda. İran Araq. Hə, Araqsında. Baxsaz bunda məsələn Əmir Tumanın əksi var, ondan sonra İli Qarapapaq buradaymış. İli Qarapapaqların ki türkürmüşlər. Oranın büyük adamı və bir dənə də əfsər Rus burada var. Fikrim Rus əfsəridir ki, burada yazılıb ki, olabilir, hə, Rus əfsəridir ki, orada birlikdə fotoğraf çəkiblər bu daşın yanında.